Təsqalada Hallar Nazirliyi Sənayedə İşlərin Təhlükəsiz Görülməsi və Dağ Mədən Nəzairəti Dövlət Agentliyə sənayedə və dağ mədən işlərində təhlükəsizliyin təmin olunması istiqamətində fəaliyyətini davam etdirir. Bu çərçivədə agentliyin müfəttişləri tərəfindən Bakı şəhəri, Qara Dağ rayonu, Səliyan şossesi 16-cı kilometr ünvanında yerləşən Caspian Specialist Services QSC-yə məxsus körpülük randa plan üzrə yoxlama aparılıb. Yoxlama zamanı göstərilən ünvanda aparılan işlərlə əlaqədar körpülü kranın istismarı zamanı texniki nəzarətin təşkili üzrə cavabdeh şəxslərin təyin edilmədiyi, kranın tam texniki və ekspertizə müayinəsindən keçirilmədiyi müəyyənləşdirilib. Göstərilən halın insan həyatı və sağlamlığı üçün təhlükəcəsi nəzərə alınaraq agentliyin mütəxəssisləri tərəfindən qayda pozuntuları aradan qaldırılana dək körpülü kranın istismarı dayandırılıb və bununla bağlı akt tərtib olunub.